Fransanın sabiq prezidenti Nicolas Sarkozy bir il müddətinə azadlıqdan məhrum edilib. Paris məhkəməsi sabiq prezidenti 2012-ci ildə keçirilən seçki kampaniyasını qanunsuz maliyyələşdirməkdə təqsirli bilib. Məhkəmənin qərarına görə Sarkozy həbs müddəti ərzində elektron qolbaq taxacaq. Sabiq prezidentlə yanaşı 13 nəfər də iş üzrə təqsirli bilinib. Qeyd edək ki, Fransa qanunvericiliyinə görə seçki kampaniyasına maksimum 24 milyon dollar ayrılsa da, Sarkozy'nin saxta fakturalarla 54 milyon dollardan çox vəsait xərclədiyi müəyyən edilib. Xatırladaq ki, Nicolas Sarkozy müasir tarixdə Fransanın iki dəfə həbs edilən ilk dövlət başçısı olub. Bu ilin martında məhkəmə korrupsiya və vəzifə səlahiyyətlərindən sui-istifadə etməkdə təqsirli bilərək ona 3 il həbs cəzası verib. Daha sonra həbs müddəti 2 ilə indirilib.